Liftin şaxtasına yıxılan paytaxt sakini xəsarət alıb. Hadisə Yasamal rayonunda baş verir və bir nəfərin liftin şaxtasında köməksiz vəziyyətdə qalması ilə bağlı Fövqəladə Hallar Nazirliyinin 112 qaynar xəttinə məlumat daxil olub. Nazirliyin xüsusi riskli xilasetmə xidmətinin müvafiq xilasetmə qüvvələri dərhal çağırış ünvanına cəlb olunub və müəyyən olunub ki, vətəndaş tikintisi başa çatmayan binanın birinci mərtəbəsində olarkən ehtiyatsızlıqdan lift üçün nəzərdə tutulan boşluğa yıxılıb və xəsarət alıb. Xilasedicilər təhlükəsizlik qaydalarına riayət etməklə vətəndaşı şaxtadan çıxarıblar. Xilas olunan şəxs hadisə yerinə cəlb olunan təcili yardım xidmətinin həkim briqadasına təhvil verilib.